Salam, hər vaxtınız xeyir olsun, əziz hörmətli Soydaş izləyiciləri. Hal-hazırda Qardaş Türkiyənin Əski şəhərində çox unikal bir məkandayıq. Burada Azərbaycan ab-havası var. Şübhəsiz ki, Türk dünyasının burada hər bölgəsindən olan insanların, xalqların, millətlərimizin, yəni Türk dünyasını özündə əhatə edən insanların nəfəsini duymaq olur, ruhunu duymaq olur. Çox özəl bir günə təsadüf edir. Dorsal Cəmiyyətinin, Türk Soyun, Əskişəhər Azərbaycanlılar Dərnəyinin və Əskişəhər Anadolu Universitetinin birgə tədbiri olan Professor Cəmal Mustafayevin Türk Dünyasının Öncülləri adlı tədbiri çərçivəsində, Borsalın tanıtma çərçivəsində bugün Əskişəhərdəyik və Əskişəhərdə öz ocağımızdayıq, Əskişəhər Azərbaycanlılar Dərnəyindəyik və bugün burada Borsalıdan gələn, Azərbaycandan gələn aşıqların ifasında bir önəmli bir tədbiri həyata keçirəcəyik. Öncə mən istəyərdim ki, Əskişəhər Azərbaycanlılar Dərnəyinin başqanı, hörmətli Cavid bəyə eşidək, bir ev yiyəsi kimi. Buyurun Cavid bəy. Əvvəla, bugün Əskişəhər Azərbaycanlılar Dərnəyi olaraq sizləri həm dərnək yerləşkəmizdə, həm Əskişəhərdə ona verməkdən son dərəcə məmnuniyyətimi dilə gətirmək istəyirəm. Və mən çox şadam ki, bizim belə bir görüşə başda səbəbiyyət olan Cavid bəyə çox təşəkkür edirəm ki, Türk soy öncülüyü ilə bizə belə bir proqram təklifi gəldi və biz Türk dünyasının öncüləri 8-ci proqramının Əskişəhər ayağında Əskişəhər Azərbaycanlılar Dərnəyinin işbirliyi ilə keçirmiş olduq. Bizim üçün gözəl bir gün idi və bu gözəl bir günü də bugün yenə sizləri dərnəkdə ağırlayıb və sizlərlə bərabər birlikdə olmaqdan son dərəcə məmnunam. Hər birinizə təkrar çox-çox təşəkkür edirəm. Aşıqlarımızın və söz ustalarımızın hamısının əməyinə, dilinə sağlıq, sizlərin də ayaqlarınıza sağlıq ki, bugün burada bizlərləsiniz. Çox təşəkkür edirəm. Zəhmxan bəyə eşidək. Təbii, gözəl bir səfərdəyik. Biz Borçalı adına Əskişəhərdə indi. Çox gözəl etkinliklərimiz olub. Ona görə Türksoya, Cavid Barış bəy əfəndimizə, Vüqar bəyə, əməkdaşlar, digər o cümlədən bizim indi qonaq olduğumuz Əskişəhər Azərbaycanlılar Dərnəyinin başqanı Cavid bəy Aydına təşəkkür edirəm. Və ideya gəldi başımıza. Bugün Borçalı saz sənətinin böyük zirvələrindən biri və Türk dünyasında Borçalının verdiyi paylardan biri Aşıq Əmir Akgülməmmədovun 110 illiyi idi. Bunu bizə xatırlatdığı üçün Osman bəy əfəndimizə təşəkkür edirəm. İdeya belə oldu ki, biz 110 illiyini Anadolu dostlarımızla, Anadolu ozanlarıyla, şairləriylə, tələbələrlə bir yerdə məhz Əskişəhər Azərbaycanlılar Dərnəyində qeyd edirik. Və bu gecəniz mübarək olsun. Hamınızı salamlayıram. Hər halda Aşıq Əmrah Gülməmmədov haqqında bilgisi olmayanları alacaqlar. O bilgini alacaqlar. Biraz da maariflənəcəklər. Bunda ruhu şad olsun. Biz qədim mədəniyyət şəhərində, qədim qəhrəmanlıq şəhərində bunu qeyd edirik. Böyük ruh insanlarının, urfan dünyasının hakim olduğu bir məkanda qeyd edirik. Ruhu şad olsun. Bu baxımdan sözü ustada verərik. Dərviş Osman Aşıq Əmrahı anlatar və ondan sonra da bizim ozanlarımız və digər qonaqlarımız söhbət edirlər. Mən çox şadam ki, bugün böyük ustadımız 20-ci yüzyıl Borçalının saz aləminə verdiyi ən böyük ustad, sözün halal mənasında ustadlar ustadı Aşıq Əmrahın 110 doğumunun 110 illiyinə biz təsadüf edirik bizim bu Əskişəhərə səfərimiz və burada da Azərbaycanlılar evindən biz Əmrah dədənin 110 illiyini necə deyərlər, Cəmal dədənin, dədə Cəmalın yubileyi ilə bağlı, Borçalı tanıtımla bağlı biz üçüncü bir mərhələyə qədəm bastıq Əmrah dədənin 110 illiyini keçirmək üçün. Əmrah Tam bu ayda deməli Borçalının Kürüstü Kəpənəsi kəndində Dəmirsəsanlıda Qazağın Canallı kəndindən olan Canallı Məmmədlə bərabər Əmrahın atası Paşa kişi Aşıq Paşa, Toyçu Paşa məclis aparırmış.
gündə bir də məclisə bir uşaq yürə-yürə gəlir, deyir ki, aşıq paşı istəyirəm. Canallı paşa da deyir ki, Canallı Məmməd olan yerdə mənə nə söz verərsiniz, deyir. Söz Canallı Məmmədindir. Və Canallı Məmməd uşaqdan soruşur ki, nə oldu, deyir, paşa lələmin bir oğlu oldu. İstəyirik, ondan muştulu olaraq. Bunlar da Əmrahın nağılını danışırlarmış məclisdə. Və iş elə gətirir ki, Əmrahın nağılı danışılan məclisdə Canallı Məmməd də ustad, Əmrahın atası da bir aşıq onun yanında. Deyir ki, gedin, deyir, uşağın adını Əmrah qoydum. Qoy bu Əmrah nağılında olan Əmrah kimi böyük ustad aşıq olsun. Odur, budur, Əmrah anadan olur, böyüyür və saz aləminə bir Əmrah kimi, 20-ci yüzyılın ən böyük ustadı kimi yetişir və deməli, Bayazitli Aşıq Məsimin, Şair Ağazanın, Aşıq Xındı Məmmədin və bir çox böyük sənətkarların hamısından yəni, qidalanaraq, qədim ənənədən dərs alaraq sazımıza ilk 11 telli, 11 simi gətirmiş. O vaxta qədər, Əmraha qədər saz 9 sim olubdu. Və Əmrahın çaldığı havalar sırf dədə-babadan gələn o 72 saz havası deyirlər, onları, Əmrahın bütün yetirmələri, Əmrahdan sonra gələn sənətkarların hər biri Əmrahdan dərs alıb. Və Gürcüstanda, Borçalıda, Azərbaycanda, ümumiyyətlə, Güneydə, bugün Güneydə Əmrahı ustad hesab eləyən milyonlarla insan var. Əmraha baş əyən. Və bugün mən çox şadam ki, Əmrahın barmaqlarından dərs alan bir şagirdimiz, şagird də ki, aşığımız bugün ustad səviyyəsinə yüksələn Aşıq Tərmiqan Qasımlı buradadır. Və Əmrahın yetirmələri, saza sevgiyi, insanlığa, yurda bağlılığı Əmrahdan öyrənmişik biz. Əmrahın yetirmələri, Aşıq Kamandar kimi bir ustad Əmrahdan dərs alıb. Və ondan sonra gələn böyük aşıqlarımızın hamısı, Aşıq Nurəddin Qasımlı, Aşıq Əhməd Sadaqlı, Aşıq Məhəmməd Sadaqlı, Aşıq Aslan Kösalı da o ənənəni davam elətdirib, Əmrah ənənəsini davam elətdirib və saza böyük bir dəyəri verən, bugün aşıq, Azərbaycan aşıq sənətində ən böyük ustad hesab olunan Aşıq Ədalət, onun da ruhu şad olsun, bir il öncə haqq dünyasına qovuşub, Aşıq Ədalət deyir ki, mən də Əmrahdan dərs almışam. Çünki məndən böyük rəhmətlik Ədalətdə belə bir ruh var idi, özünü tərif var idi. Deyirdi, məndən böyük aşıq yoxdur, bircə aşıq var məndən böyük, o da Əmrahdır. Əmrahın xalı, Əmrahın gülü, Əmrahın barmaqları heç kəsdə olmuyub və bugün məhz Borçalı cəmiyyətinin etkinliyində, yəni Dədə Cavalı məclisində Zəlimxan Məmmətlinin rəhbərliyi ilə biz Əmrah dədənin 110 illiyini keçirmək üçün bugün gözəl bir tədbirə yığışmışıq. Ruhu şad olsun, Aşıq Əmrahı Allah rəhmət eləsin və onun 110 illiyi mübarək olsun. Bəlkə də tarixin və taleyin bir qanuna uyğunluğudur ki, Yunus Emrənin vətənində Profesor Dədə Camalın, yəni böyük filosof Dədə Camalın xatirəsinə həsr olunmuş etkinliklərin keçirildiyi bir dönəmdə bir də Aşıq Əmrahı yada salırıq. Ona görə mən istəyərdim ki, söz elə saza verilsin. Aşıq Tərmiqanı eşidək, sonra ustad Aşıq Dündarı, Səlahəddin Dündarı eşidək, Nargilə xanım eşidək. Bu gecə burada Azərbaycandan gələn tələbələrimiz var, öyrəncilər var. Onların da iştirakı ilə bir maraqlı gecə olacaq. Hər kəsə çox təşəkkür edirəm. Ustadım bugün 110 illiyini qeyd edilir. Allah bütün keçmiş ustadlara rəhmət eləsin. Aşıq Əmrah elə bir sənətkar idi ki, uşağı uşaq dilində danışdırardı, alimi alim dilində danışdırardı. Nur ipək bir insan idi Aşıq Əmrah. 6-7 yaşından gözümü açandan mən Əmrah kişi ilə, Hüseyin Saraçlı ilə, Aşıq Kamandarla, Aşıq Aslanla, Qarayazlı Əlxanla, Məhəmməd Sadaqlı, Nurəddin Qasımlı, Əhməd Sadaqlı, uşaqlıqdan mən bunların ilə ətrafında böyümüşüm.
ustada bir daha rəhmət və bir də onu mən yada salmaq istəyirəm ki, aşıqların 4-cü, 5-ci qurultayı keçirilirdi. Allah çapıq astana ustad aşığımız Aqstapalı. Ona da rəhmət eləsin. Onda mən çox uşaq idim. Məclisimiz çox böyük idi. Rəhmətlik o çapıq astan dediyim ləqəbi. Çox ustad gözəl aşıqdı. Dedi, eşidin və bilin. Nə qədər aşıq varsa dedi. Onların dedi hamısı aşıq Əmrah Gülməmmədovun dedi sazının çanağından çıxıb. Eşq olsun haqqı, ədaləti danmayan ustada. Eşq olsun çapıq astana və eşq olsun bütün dünyasını dəyişənlərə rəhmət. Bugünkü məclisimizə eşq olsun. İndi mən Aşıq Əmrahın bir cəralisini sizin nəzərinizə çatdıracağam. Bundan sonra məclisimiz yenə də davam eləyəcək.
beləcə Ustad Səlahəddin Dündar'ı eşidək. Beləcə gecəmiz davam edəsiz. Sizin sazınızı görürəm, artıq sazını çıxarmayın. Ay maşallah, şəkər gördü ya. Sağ ol, Allah var. Aşıq Əmrəha rahmət etsin. Onun 113-cü yılında anmayı düşünən Qadir Şinas Borçalı'dan, Borçalı torpaqlarından ilham almış, oralardan ilim irfan almış. Sevgili Başkan Zəlimxan Məmmədli dosta, sevgili Dərviş Osman dosta, Türk soyun buna vəsilə olması nədəniylə Türk soya və Türk soyu təmsilən aramızda bizə şərəf verən və bizə öndərlik edən Barış Cavid bəyə, Cavid Barış bəyə və emeği geçen, bizi dünyaya şu anda nakleden sevgili Rıfat Bey'e ve ozanlarımıza ben şahsen şükranlarımı sunuyorum. Aşık Emrah bizde çok bilinen bir aşıktır. Aşık Şenliğin o senelerine 1913-1908 olanda yani demek ki o seneler çakışıftı. Şimdi Üstad sağ olsun, güzel bir şey söyledi Aşık Emrah'tan. Ben de Aşık Emrah'la ilgili içime gelen, göğsüme dolan ne var ona bakacağım. Benden sonra da çok değerli aşığımız Nadile bacım cilasını çeker. Güzeldi aşık Emrah, mekanı güzeldi
Necəcin üstaddan ilhamlar aldı. 72 makamı birden çaldı. 72 makamı birden çaldı. 11 telli sazı o Emrah buldu. Divanı güzeldin aşık Emrah. Divanı güzeldin aşık Emrah. Dostlarım onlar hem yad edecek. Dostlarım onlar hep yaz edecek. Ölmedik her zaman yaşayacak. Kervanı güzeldin aşık Emrah. Kervanı güzeldir aşık Emrah. Hiç ölmedi her zaman yaşayacak. Kervanı güzeldin aşık Emrah. Kervanı güzeldin aşık Emrah. Deməli, Dədə Qorqudun 20-ci yüzyılda halal davamçısı olan Aşıq Əmraha yüzlərlə şeirlər yazılıb. Yüzlərlə dastanlar qoşulub, sözlər qoşulub və qoşulmaqda da davam edir inşallah. Və Əmrahın ruhuna həsr olunmuş şeirlərdən, yazanlardan biri də mənəm. Mən istəyirəm həmən şeiri burada bir gün də səsləndirdim, indi demək istəyirəm. Bu Əmrahın 110-cu anım günündə, yəni Əmrahın sazına üst tutulub yazılmış bir şeirdir. Bir din yenə qurban olum, səsin mənə yaray sazım, tellərin hər birində el hikməti varay sazım, kərəm mənəm, əslim sənsən, bülbüldən xoş səslim sənsən, köküm sənsən, əslim sənsən, sənsiz dünyam xaray sazım, sənətimin əzəl yaşı, səni duyan olmaz naşı, misri qılıncın qardaşı, nərə sazım, xaray sazım. Biri gitsən, ər oğlusan, dədələrin nər oğlusan, misri, cəngi, kör oğlusan, eyvazı qurtaray sazım. Osman səni öyməz hədər, şöhrətinə yad dikədər, yaşadacaq tarix qədər, əsil sənətkar ay sazım, Əmrah tək sənətkar ay sazım. Ruhu şad olsun. Allah ustadlarımıza rəhmət eləsin. Mən düzdür, heç birini görməmişdim. Aşıq kəmandardan başqa. Aşıq kəmandar bizim vaxt Mufan çökəyinə çox gəlib gedərdi. Orada toyda, toylarda, nişanlarda, düğünlərdə iştirak eləyərdi. Mənim də balaca vaxtından elə saza marağım var idi deyən bir dəfə ustadın sazını elə bütün böyük bir hündürü köydü, bütün üstünə sazını qoymuşdu. Uşaqların heç kəsin əlini vurmağa icazə vermirdi. Gördü ki, mən nəsə fırlanıram sazın ətrafında, nəsə sazı əlimə almaq istəyirəm, nəsə gördü ki, nəsə burada məndə iş var. Sazı götdü elə, saza mən toxundum, onda da elə dubeytinin nəsə belə, nəsə bir balaca, nəsə dubeytinin açarını təzə-təzə nəsə dıngılladırdım belə deyəm. Çağırdı, dedi, atamı çağırdı, dedi ki, bu uşağın dedi, saza marağı var, deyəsən, dedi. Atam da dedi, hə, gözəl səsi var, amma dedi,
bizim yanımızda çalı oxumur dedi. Ağacın başına çıxır, ağacın başında oxuyur dedi. Bilmirəm bu nədən. Allah rəhmət eləsin. Ustad dedi ki, elə bundan dedi, aşıq çıxacaq deyəsən. Gələcəyin gözəl aşıq olacaq. Amma dedi, siz Allah dedi, icazə verməyin başqa dedi aşıqların yanına ya özü nəsə öyrənsin dedi. Ağzı əyilməsin. Mən də çox bu sözə çox hə, çox fikirləşə-fikirləşə qaldım ki, bu nə deməkdir, yəni ağzı əyilməsin. Pis başa düşdüm, yəni uşaq olduğum üçün dedim. Bunun ağzını əyərlər deyəndə pis başa düşdüm. Dedim, bu nə tər vurarlar ağzımı əyərlər, yoxsa özləri qəsd ağzı kim mənim ağzım əyməlidir. İndi başa düşürəm ki, yəni ağzı düz olmalıdır. Ağzı düz olmalıdır və doğru yolu seçməlidir. Ustad yanında dərs almalıdır. Allah bütün ustadlarımıza rəhmət eləsin. Və elə mənim ustadım, mənə yol göstərənim də budur. Yanımızda oturub Allah can sağ olsun. Uğurlu yollar, uğurlu yollar.
dünyadan gedər olduq. Qalanlara salam olsun. Bizim üçün xeyir dua qılanlara salam olsun deyib bu dünyadan gedən ulu dədəmiz, ulu ozanımız, ulu şairimiz Yunus Emre yurdundan, Yunus Emre vətənində Aşıq Əmrahın adının anılması heç də təsadüfi deyil və bugün Borçalı cəmiyyətinin başqanı Sayın Zəlimxan Məmmətlinin öndərliyində və Azərbaycanlıların Mədəniyyət Mərkəzinin əski şəhərdə olan rəhbərliyinin, yəni bu odasında keçirilən, bizim gözəl insanlarımızın iştirakı ilə keçirilən bu Aşıq Əmrahın 110 illiyinə bir hədiyyəmiz oldu bu bizim əlbəttə və Aşıq Əmrah bu dünyadan bu dünyaya getdi, qalanlara salam verdi, getdi. Aşıq Əmrahın salamı saza dəyər üçün idi.